Bismillah və səlatu və salamun alə rasulillah. Amma bəd. Temlik Haris rəziyallahu anhu rivayət elir ki, Peyğəmbər sallallahu alayhi və sallam belə demişdi. Ət-tuhuru şətrul iman. Təmizlik imanın yarısıdır. Elhamdülillah tərəzini doldurur. Subhanallahu vəlhamdülillah çöylə yer arasını doldurur. Namaz nurdur, sədaqə dəlildir, səbir işıqdır, Quran isə sənin lehinə və ya xodda sənin əleyhinə höccətdir. Hər bir insan səhər evindən çıxıb işə dalınca gedir və öz nəfsini satır. Kimsi onu azad eləyir, yəni kimsi öz nəfsini azad eləyir və kimsi də onu məhv eləyir. Və bu hədisi də İmam Müslim Rəhiməllah öz səhfində rəvayət etmişdi. Və hədisin əvvəlində Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyirdi? Deyir ki, "Ət-tuhuru şəttrul iman." Deyir ki, təmizlik imanın yarısıdır. Yəni təmizlik deyəndə bu hədisdən nə başa düşülür? İki rəy var alimlərin təmizlik deyəndə. Əddoho ruşatrul iman təmizliyi imanın yarısıdır. Yəni günahlardan təmizlənmək imanın yarısıdır. Yəni günahların da başında təbii ki, şirk və küfr durur. Yəni şirkdən, küfrdən və digər günahlardan təmizlənmək imanın yarısıdır. Və şirk də onların ən təhlükəlisidir. Necə ki bilirik ki, şirk edən adamın əməlləri batil olur. Allah Subhanahu taala Quran-Kərimdə nə deyir? Peyğəmbər sallallahu əleyhi və səlləm xitab edib deyir ki, Və ləqad ohiyə ilayk və ilə ləzinin min qablik lə en əşrəktə liyhbitan əməluk və lə təkunən min əxaserin deyir ki sənə və səndən öncəkilərə vəhy olundu ki əgər Allaha şərik qoşsan bütün əməllərin puç olar və sən ziyanə uğrayanlardan olarsan. Başqa ayədə Allah subhan təl deyir ki Allah ona şərik qoşulmasını bağışlamaz və ondan gerdə qalan digər günahları bağışlayar. Yəni şərik qoşmaq Allaha şərik qoşmaq böyük günahdır daha doğrusu günahların ən böyüyüdür və insanın da əməllərini büça çıxardır. Və şirklə iman da bir araya gəlmir. Yəni şirk imanı yox edib aparır. Və burada da alimlərin bir qisminin rəyinə görə et-tuhuruşatrul iman, yəni təmizlik imanın yarısıdır. Qəsd burada günahlardan, şirkdən və küfrdən təmizlik gəlir. Və ikinci qism alimlərin rəyinə görə və Allah halim və bu rəy də həqqə daha yaxındır. Raciha olmağa, racih olmağa daha yaxın rəy idi. Hansı ki, 2-ci qəsdi müəllimlər də yerçi burada duhur sözü dəstəmaz məmasında keçir. Yəni dəstəmaz imanın yarısıdır. Çünki hədis başqa ləfzdə İmam Tirmizinin ə, rəvayətində keçir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, dəstəmaz imanın yarısıdır. Başqa ləfzlə, yəni bu ləfzlə dəstəmaz imanın yarısıdır ləfzi ilə İmam Tirmiz də hədis keçir. Ona görə də Allahu əlim olsun ki, bu haqqa daha yaxındır və dəstəmaz da bilir ki, əzəmətli ibadətlərdəndir. Həmin dəstəmaz əslində bir çoxlarımızın, bir çox müsəlmanların yüngül yanaşdığı bir ibadat olsa da, ancaq Subhanullah dəstəmaz özündə böyük savabı daşıyır. Yəni müsəlman dəstəmaz almaqdan həm böyük savab qazanır, həm günahları bağışlanır. Həqiqətib yəni, dəstəmaz alı Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim gözəl şəkildə dəstəmaz alıb 2 rükət namaz qılarsa və namazda özü ilə danışmazsa, yəni Şu ilə namaz qılarsa Allah onun bütün keçmiş günahlarını bağışlayar. Başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Mümin insan deyər dəstəmaz alanda üzünü yuyanda gözləri ilə etdiyi hər bir günah su ilə bərabər onun üzündən çıxır. Və deyir əllərini yuyanda əlləri ilə etdiyi hər bir günah silinib çıxır. Və deyir ayaqlarını yuyanda ayaqları ilə etdiyi hər bir günah su ilə bərabər onun ayaqlarından çıxır və nəhayət o adam günahlardan təmizlənmiş olar." Yəni subhanə Dəstəmazla insanın günahları bağışlanır, günahları təmizlənir. Və ayə də keçsən, hətta "Хорошатрул иман" dəstəmaz imanın yarısıdır. İman kəlməsi namaz mənasında da keçir. Bəqərə surəsində. "O mekan Allahu le yudai'a imanakum." Burda iman sözü namaz mənasında keçir. Və bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Nə də dəstəmazsız namaz, nə də xəyanətlə əldə edilmiş maldan sədaqə qəbul olunar." Yəni nə dəstəmasız namaz qəbul olunmaz, nə də ki xəyanətlə əldə olunmuş malın sədaqəsi qəbul olunmaz Allah qatında. Və dəstəmasız ibadət də, dəstəmasız namaz da qəbul olunmur. Yəni namazın qəbul olma şərtlərindən də və yaxud namazın şərtlərindən də biri odur ki, dəstəmasızdasan. Və bu hədisdə də keçən ət-tuhuru <coughs> şatrul iman, təmizlik imanın yarısıdır və qəsd burda da dəstəmasdır. Və dəstəmaz da yaxşı olar ki, insan həmişə dəstəmaslı olsun. Müəmmim kimsə həmişə dəstnamazlı olsun. Bizəki Də Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yalnız mömin olan bir kəs həmişə dəstnamazlı olar. Və ən azından dəstnamazlı olmaqla sən həm sünnəyə təvə olmuş olursan, həm hər dəfə dəstnamaz alanda sənin günahların bağışlanır, həm dəstnamaz alandan sonra 2 rükaət namaz qonda yenə sənin günahların bağışlanır. Həm dəstnamaz alı zikri deyəndə Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, dəstnamaz alarsa və dəstnamazdan sonra deyərsə Eşhedü en la ilaha illallah ve ahduhu la şerike le ve eşhedü en Muhammeden abduhu ve rasuluhu rıditu billahi rabben ve bilislam dinen ve bi Muhammedir rasule deyr ki kim destama zalı sonra bu zikir deyərsə cənnətin 8 qapısının hamısı onun üzünə açılar və istədiyi qapıdan girər. Yəni subhanallah dilə çox asan olan bir zikirdir, ancaq qarşılığı isə çox böyükdür və bu da Allah subhan təalanın rəhmətindəndir. Sonra peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir deyil Və alhamdülillah tamlaul mizan. Deyərdi, alhamdülillah mizanı doldurur, tərəzini doldurur. Yəni alhamdülillah nə deməkdir? Həmd Allah'a məxsusdur deməkdir. Və bu zikirdə alhamdülillah zikri dörd əzəmətli zikirdən biridir. O dörd əzəmətli zikr hansıdır? Peyğəmbər sallallahu əleyhi və səlləm deyərdi, Allah'a ən sevimli olan kəlmə dörd kəlmədir. Subhanallah, vəlhamdülillah, vəlâ ilâha illallah, vallahu əkber. Başqa bir rivayətdə Əziz səhabə Peyğəmbər sallallahu alayhi və sallaməyə nəjalib deyir ki: "Ya Rasulullah, deyir, mən deyir Quran əzbərləyə bilmirəm. Mənə elə bir şey öyrət ki, Quran əzbərləməyi əvəz eləsin." Peyğəmbər sallallahu alayhi və sallam ona deyir ki, deyir ki: "Sən de nə ki: wal illallah, akbar, yəni, "Subhanallah, vəlhamdülillah, vəlailəhə illallah, vəllahu əkber." Bu sən Quran əzbərləməyə əvəzəndir. Yəni bu 4 kəlmə ilə gör necə böyük savab qazanmış olursan. Və bu kəlmələr də Allahın ən sevimli olan kəlmələridir və subhanallah Quran əzbərləməyi əvəz edən bir kəlmələrdir. Və qeyd eləyək ki <coughs> bu hadisdə tərəzi diləndə, Əlhamdülillah tərəzini doldurur. Yəni bu da qiyamət günü tərəzinin haqq olmasının dəlillərindəndir. Yəni biz iman gətirmişik ki, qiyamət günü tərəzi var və tərəzidə nə çəkiləcək? Əməllər çəkiləcək, əməl edən insan çəkiləcək və əməl dəftəri çəkiləcək. Yəni üçü də çəkiləcək. Üçünə də hədis sabit olub. Düzdür, əslində Alimlər arasında ihtilaf var ki, bəzi alimlər deyir ki, yalnız əməllər çəkiləcək. Bəzi alimlər deyir ki, yalnız əməli eliyən özü çəkiləcək. Bəzi alimlər deyir ki, əməli dəftərlə çəkiləcək. Ancaq İbn Kəfir Rəhiməhullah bu məsələdə cəm eliyir və Peyğəmbər sallallahu əleyhi və səlləmin hər üçünün çəkilməsi barədə səhih hədisləri var, sabit olmuş və İbn Kəfir Rəhiməhullah deyir ki, xeyr, hər üçü çəkiləcək. Həm əməllər tərəzdə çəkiləcək həm əməli eliyən özü tərəzidə çəkiləcək, həm də əməl dəftəri tərəzidə çəkiləcək. Və o tərəzi də, yəni Subhanullah hər şeyi çəkir. Hətta xardal dənəsi belə olsa çəkir. Xarda zərrə qədər əməlin olsa, onu da çəkir. Necə ki Allah Subhanu Taala Qurani-Kərimdə deyir ki, biz qiyamət günü ədalət tərəziləri ilə haqq hesab çəkəcəyik. Heç kəsə hər hansı bir şeydə əvəlalətsizlik edilməyəcək görülmüş iş bir xardal dənəsi mislində olsa belə onu gətirib tərəziyə qoyacağıq. Biz haqqı araşdırmağa bəs edərik. Həmçinin hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir ki, mərhəmətli Allaha sevimli tələffüzü asan və tərəzdə ağır gələn iki kəlmə vardır. O kəlmələr hansıdır? Subhanallahi və bihamdihi, Subhanallahi alazim. Yəni bu iki kəlmə tərəzdə ağır gəlir. Hansenin Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisdə nə deyir? Deyir ki, Qiyamət günü kişi gəlir, əməl dəftərləri. Gəlir, hamısı günahlardır. Yəni adamın əməl dəftərlərinin içində bir xeyr əməl yoxdur. Bir səbəb əməli, hamısı günahlardır. Tərəzinin günah tərəfinə qoyulur. Yəni səbəb tərəfinə qoyulacaq bir şey yoxdur. Sonra o adamın dediyi bir kəlmə, eşhedü və la ilahə illallah, eşhedü anə Muhammədə rəsulullah yazılan bir kağız gətirilir. Və o da tərəzinin sağ tərəfinə qoyulur və bütün hamsından ağır gəlir. Yəni ispanla bütün, bütün o biri əməlləri, bütün o günahların hamısından ağır gəlir tərəzdə. Lə iləhə illallah Muhammədur rasulullah gəlməsin. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Subhanallahi və bihamdihi yə Subhanallahi vəlhamdülillah göylə yer arasını doldurur. Yəni Subhanallah nə deməkdir? Allah paq və müqəddəsdir deməkdir. And yəni, dedik ki, Elhamdülillah həm də Allaha məxsusdur. Subhanallah, Allah Paş və müqəddəsdir. Yəni bütün noksan sifətlərdən uzaqdır. Allah subhan təala bütün noksan sifətlərdən uzaqdırsən. Və noksanlar deyəndə nə başa düşürük? Yəni noksanlar 3 qismə bölünür. Birincisi, yəni naqis sifətlərdir. Yəni Allaha naqis olan sifətlər isnad etmək olmaz. Məsələn, yatmaq, mürgüləmək, ölmək və s. bu cür sifətlərdən Allah Subhanahu taala uzaqdır. Allah bu sifətləri isnad etmək olmaz. İkincisi naqisli sifətlərin kamilliyindəki naqislikdir ki, bunu da Allah isnad etmək olmaz. Məsələn, insanın görməyində, eşitməyində, bilməyində naqislik var. Amma Allah Subhanahu falan görməyində, eşitməyində, bilməyində naqislik yoxdur. Allah Subhanahu taala hər şeyi eşidir, hər şeyi görür, hər şeyi bilir və Allahdan heç bir şey cizdin deyil və Allahın heç bir bənzəri də yoxdur. Heç bir tayi bərabəri, heç bir bənzəri yoxdur. Necə ki Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki, Allahın heç bir bənzəri yoxdur. O hər şeyi eşidəndir, hər şeyi görəndir. Başqa bir ayədə Luğman surəsində Allah Subhanahu taala buyurur ki, həqiqətən də qiyamət saatı haqqında ilm yalnız Allahdadır. Yağışı o yağdırır və bətinlərdə olanı o bilir. Heç kəs sabah nə qazanacağını bilə bilməz, heç kəs harada öləcəyini də bilməz. Allah isə şübhəsiz ki, hər şeyi biləndir və hər şeydən xəbərdardır. 3-cü naqislik hansıdır? 3-cü naqislikdə Allahı zahirən məxluqata bənzətməkdir. Və bu da çox böyük bir nöqsandır. Allah Subhanahu Taala Qurani-Kərimdə İxlas surəsində nə deyir? Deyir ki, "De, o Allah təkdir, heç kəsə möhtac deyil, nə doğmulub, nə də doğulmur." onun heç bir bənzəri də yoxdur. Yəni 3 dənə naqislik var dedik. Biri naqislik sifətlərdədir, ikincisi sifətlərin kamilliyində, üçüncüsü də Allahın zahirə məxluqata bənzətməkdə. Yəni bütün bu naqisliklərdən Allahı uzaq tutursan və deyirsən, subhanallahi və bihamdihi. Allah və Allahı hamd edirsən. Və həminin başqa bir hədisdə Peyğəmbər sallallahu alayhi və sallam fəzr vaqtı evdən çıxır və zəvqcəsi Cüveyriyyə radhiyallahu anha namazı qəlir, fəcr namazını və oturub zikr eləyir. Peyğəmbər sallallahu əleyhi və səlləm evdən çıxır və duha vaxtı qayıdır. Allah halim, yəni duhanın əvvəl vaxtını, orta vaxtını, son vaxtını nə vaxtdır? Yəni xeyli müddət sonra qayıdır evə. Və gəlir görür ki, zəvjəsi Cüveyriyə rəziyallahu anha oturub zikr eləyir. Necə necə evdən getmişdi, necə ə, oturub zikr eləyirdisə, həmin vəziyyətdə gəlir ki, oturup zikr edir və deyir ki sən deyirəm mən evdən çıxandan səni necə tərk etmişdimsə o halda mən zikr edirsən yəni fəzrdən ta indiyə qədər deyir ki bəli ya rasulullah deyir ki mən deyir dörd kəlmə dedim sənin elədiyin bütün bu zikirlər tərəzinin bir gözünə qoysa mənim dediyim üç dəfə dediyim o dörd kəlmə tərəzinin o biri gözünə qoysa onlar daha ağır gələr O döş kəlmə hansıdır Peyğəmbər sallallahu əleyhi və səlləm müştəfa edir onu? Səhər və axşam zikrlərində Subhanallahi və bihamdihi, adada xalqıhi, və rida nəfsih, və zinə tarşih, və midad kəlimatihi. Yəni burada Subhanallahi və bihamdihi zikri deyən yani ha how much Subhanallah baxın nə qədər əzəmətlidir. Yəni tərəzinin gözünə qoyulur və bütün o zikrlərin hamısından ağır gəlir. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əssalatun nur. Deyir ki, namaz nurdur. Namaz nurdu nə vaxt? Qəbirdəmi, axirətdəmi, dünyadamı, insanın üzündəmi? Qeyd olunmur. Bu o deməkdir ki, hər yerdə. Namaz nuru qəbirdə də, Sirat körpüsündə də, axirətdə də, dünyada da, sənin üzündə də, yəni hamısı. Yəni namaz nurudur ümumən. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, kim deyir 5 vaxt namazlarını qoruyarsa, bu onun üçün qiyamət günü bir nur olar. Bir burhan olar. Yəni bir təhlil olar və o necat tapanlardan olar. Və kim də beş vaxt namazını qormazsa, onun üçün nə bir nur olmaz, nə bir dəlil olmaz, nə də ki necat tapanlardan olmaz və o qiyamət günü Fironla, Qarunla, Həmanla və Ubey ibn Xaleflə bir yerdə həşv olunur. Allah subhan təala Qurani-Kərimdə deyir ki, "O gensəm mömin kişilərin və mömin qadınların nurunun onların önlərindən və sağ tərəflərindən" yayıldığını görəcəksən. Və subhan Allah namaz həqiqətən də əzəmətli bir əməldir. Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir, deyir? Qulun ilk soruşulacağı əməl namazdır. Əgər namazı namaz imtahanından keçərsə, namazı islah olarsa, namazı yaxşı olarsa, o biri əməlləri də yaxşı olar. Namazı fəsada uğrayarsa, o biri əməlləri də fəsada uğrayır. O biri əməlləri də xarab olar. Yəni subhan Allah namaz çox önəmli bir ibadətdir. Qulun soruşulacağı ilk əməldir qiyamət günü. Əgər salatəsavrə ilə namazdan naqisliyi olsa, insan o imtahandan keçmir. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, namazından naqisliyi olarsa imtahandan keçmiş olmaz və deyilər ki, nafilə namazları var mə. Əgər nafilə namazları varsa, nafilə namazları gətirlər və həmin naqisliyi nafilə namazları örtdə bastır eləyər və o cür imtahandan keçər. Sən təsavvürlə naqisliyi olanda imtahandan keçə bilmirsənsə, yəni bir kəs namazlarını qormursan necə? Ə, namaz qılmırsan necə, yəni səcdə etmirsən necə? Yəni Subhanullah bu çox təhlükəli bir şeydir. Nəzə ki Allah Subhanu Taala Qurancam deyir ki, deyir onlardan sonra deyir öz şəhvətlərinə uyan və xalefun min ba'dihim xalfun, əda'u ssalata vəttəbəu şəhəvat. Onlardan sonra era bir nəsil gəldi ki, deyir onlar namazı tərk etdilər, öz şəhvətlərinə uyduklar və səufəyəl qauna gəyə təhənnə min gəy dərəsinə girəcəklər. Yəni Subhanullah baxın Aməlsalman da həmişə özünə baxmalı ki, namazında necə hərisdir. Ən azından dünyasında olduğu qədər puluna, var dövlətinə olduğu qədər həristiyi namazına da varmı? Yəni namaz çox önəmli bir ibadətdir müsəlman üçün. Hər bir müsəlman öz namazına əhəmiyyət verməlidir. Öz namazına diqqət yetirməlidir, öz namazını qorumalıdır. Yəni bizim ispanla əməl dəftərlərimizdə ən əzəmətli əməllərdəndir götürdüyümüz, yəni namaz əməli. Ən azından çalışmaq lazımdır, cemaat namazlarında davamlı olmaq lazımdır. Cemaat namazlarına getmək lazımdır və s. Və sonra peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, <coughs> sədaqə dəlildir. Yəni sədaqə sahibinin əm semimi olmasına dəlildir. Çünki mömin adam sədaqə verəndə Allah'a yaxınlaşmaq və bunun sayəsində də savab qazanmaq istəyir. Beləliklə də o özünə əziz olan bir şeyi ona daha əziz olan Allahın yolunda sərf eləyir. Və bu da onun imanında səmimi olmağını göstərir. Səmimi olmağına dəlildir. Çünki nəfs dünya malına meyllidir. Kim nəfsinin tamahını saxlaya bilirsə, bu da onun imanında sadiq olmasına dəlalət edir. Belə ki, münafiq adam zahirən namaz qılıb özünü mömin kimi göstərsə də, Malından Allah yolunda xərcləməyə əli gəlmir. Hə bu da onun qeyri-səmimi olmağını göstərir. Və sədaqə də subhanallah həm səndən Allahın qəzəbini söndürür. Həm yəni, cəhənnəmlə sənin aranda bir qalxandır, bir qaladır. Həm sədaqə sənin dünyada malına, mülkünə bərəkət verilməsinə səbəbdir. Xəstəliklərinin aradan getməsinə səbəbdir. Sədaqənin əçri böyükdür. Sadaqə verməyin əzri böyükdür. Hətta Allah Subhanahu taala Quran-Kərimdə nə deyir, deyir? Onlara deyir, ölüm gəldiyi zaman deyərlər ki, "Ya Rəbb, bizi dünyaya qaytar, sadəqə verənlərdən olaq və salih əməllərdən eləyəm. Salih əməllər eləyənlərdən olaq." Yəni iş nə deyir? Sadəqə verənlərdən olaq. Yəni Subhanahu demiş, dünyaya geri qaytar, namaz qılax, dünyaya geri qaytar və xeyr. Yəni ki, dünyaya bizi dünyaya geri qaytar. Sadəqə verək və salih əməl eləyək. Yəni sadəqə vermək Subhanahu əminənin səmimi olmasına dəlildir. Yəni iman, imanında sadiq və səmimi olmasının əlamətlərindəndir. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, səbir işıqdır. Səbir Allah Subhanahu taala nə deyir? deyir İnnamə yuwaffəs-səbirūna əcrən bəğayri hisab. Səbr edənlərin əçri Allah qatında saysız hesablı, sonsuzdur. Yəni Subhanahu sens təsəvvür elə Allah Subhanahu taala deyir ki, səbr edənlərin əçri sonsuzdur, sahissə hesabsızdır. Yəni, Zənn təsəvvür bu nə qədər əcizdir. Yəni dağ boydamı, dağlar boydamı, nə boyda əciz, yəni so, sayıss hesabsızdır subhanallah. Yəni bax səbir necə əzəmətli bir ibadətdir. Və səbir də şəriətdə 3 növlüdür, düzdür? Sabrın 3 növü var. Birincisi Allah və rəsulunu, Rəsuluna Rəsuluna itaat etməkdə səbir eləmək. İkincisi Allah və Rəsulunun qadağan etdiyi əməllərdən çəkinməkdə səbir eləmək. Yəni birinci itaatdə səbir eləməkdir. Yəni fərzləri yerinə yetirirsən, sünnələri yerinə yetirirsən, ibadətlərini yerinə yetirirsən, bu birinci növsəbirdir. İkincisi haramlardan çəkinirsən. Allah Subhanahu taala nəyi qadağan edib ondan çəkinirsən, Peyğəmbər sallallahu əleyhi və səlləm nəyi qadağan edib ondan çəkinirsən. Bu ikinci növsəbirdir. Üçüncü səbirsə başa gələn müsibətlərə səbir eləməkdir. Peygəmbər sallallahu əleyhi və səlləm bu hədisdə deyir: "Səbir nurdur." Deyir ki, səbir işıqdır. Və həmçinin səbirdən də daha üstün bir təbəqə var, götürmüşdük o da ki, razı qalmaq. Yəni bir var, insanın başına müsibət gəlir, insan ona səbr edir, Allah üçün isyan eləmir, günah eləmir. Allah üçün səbir edir, amma qəlbində yenə o ağrını çəkir. Qəlbində o ağrı qalır. Am bir dəfə razı qalmaq. İnsanın başına müsibət gəlir, O da buna razı qalır, bununla sevinir. O bu bilir ki, bu onun üçün daha xeyirlidir. Yəni Allah Subhanahu taala ona bu müsibəti göndəribsə, bu imtahanı göndəribsə, onun üçün bu daha xeyirlidir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm dua edib deyərdi ki, "Allahım, səndən başıma gələn qəza bu qədərdən sonra ondan razı qalmağımı diləyirəm." Yəni subhanəllah ona razı qalmaq bu artıq səbirdən daha üstün bir dərəcədir. Allahın sənə yazdığı gədərə razı qalırsan, ürəyin rahat olar. Başına müsibət gəlir, səbrlə məhəllə yanaşı ona razı da qalırsan və bilirsən ki, bu sənin üçün daha xeyirlidir. Allah qatında bu sənin üçün daha xeyirlidir. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Quran sənin lehinə və ya hottə əleyhinə hüccətdir. Yəni Quran Cəbrailə sallam vasitəsi ilə Allah subhan təalanın Məhəmməd sallallahu əleyhi və səlləmə nazil etdiyi noksanlardan uzaq bir kəlamdır. Yəni Quran Allahın kəlamıdır və bu da Əhlüsünnə Əqidəsidir. Bu bizim əqidəmizdir. Quran Allah Subhanahu falan kəlamıdır. Quran məxluq deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Quran oxuyun, çünki qiyamət günü o gəlib onu oxuyub əməl edənlərin tərəfini saxlayacaq." Sonra başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Səciyənin 2 surəni, yəni Bəqara və Əli İmran surələrini oxuyun, çünki qiyamət günü onlar 2 bulud və cərgələrə düzülmüş 2 qatar quş kimi gəlib onu oxuyub əməl edənlərin tərəfini saxlayacaq. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qiyamət Qur günü Quran gəlib onu oxuyan adam üçün ey Rəbbim ona bəzək ver deyəcək. Və dərhal həmin adamın başına kəramət tacı qoyulacaq. Sonra ey Rəbbim onun bəzəyini artır deyəcək. Onda ona kəramət əbası geyindiriləcək. Sonra ona ey Rəbbim ondan razı qal deyəcək və Rəbb-i ondan razı qalacaq. Və sonra ona belə buyurulacaq: Oxu, yüksəl, hər bir ayəyə görə sənin gözəlliyin artacaq. Yəni subhanallah, öyrəndiyin hər bir ayəyə görə gözəlliyin artacaq və cənnətdə dərəcən yüksələcək. Qiyamət günü qulağa nədir, nə, nə xitab olunur? Deyilir ki, dünyada oxuduğun kimi indi Quran oxu və oxuduğun, əzbər rədi, əməl elədiyin hər bir ayəyə görə cənnətdə bir dərəcə qalxacaq. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah bu kitab sayəsində insanların bir qismini ucaldar, digər qismini isə alçaldar. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Quran qiyamət günü havadarlığı qəbul olunacaq şəfaətçi, həm də çatdırdığı xəbərləri təsdiqlənəcək xəbərçidir. Kim onu önünə alarsa, o onu cənnətə aparar. Kim də onu arxasına atarsa, o da onu cəhənnəmə aparar. Yəni subhanallah Quran Qiamət dünya sənin lehinədir ya da əleyhinədir. Yəni oxuyub əməl eləyirsənsə, öyrənirsənsə, o sənin lehinədir. Yox, oxuyub əməl eləmirsənsə. Əmrlərə tabe olmayıb qadağalardan çəkinmirsənsə, o sənin əleyhinədir. Və subhanullah, bu da ağır bir şeydir. Necə ki peyğəmbər sallallahu əleyhi və səlləm nə derdi ərcü Quran der, insanların bir qismini qaldırar Allah Subhanahu Quran, onda insanların bir qismini qaldırır, bir qismini qaldırar, bir qismini alçaldar. Yəni subhanallah günümüzdə baxırıq. Bir çox insanlar Quran oxuyur zəlalətə düşməsinsə, zəlalət axtarmaq üçün. Yəni insanlar var ki, inanmırlar, inançsızdılar, ateistlər və Quran oxuyurlar ki, gücə Qurandan xəta tapmaq üçün. Və yaxud da özlərini İslam'a nisbət edənlər və yaxud da İslamda olan firqələrdən bir çoxu, yəni Quranı batil şəkildə yozurlar, batil şəkildə təvil eləyirlər, batil şəkildə olmayan mənalar çıxardırlar. Yəni sadəcə zəlalətlərini artırırlar. Subhanullah. Öz öz beyinlərindən özləri istədiyi kimi Allahın kəlamını təfsir eləyirlər və özləri özlərini azdırırlar və bu azmış kimi başqalarını da azdırırlar. Özlərinə tabe olanları da azdırırlar. Və subhanullah. Və bu da müsibət bir şeydir ki, qiyamət günü həm öz günahlarını daşıyırlar, həm də ki, azdırdığı insanların günahlarını daşıyırlar. Səhləflərdən biri belə deyir. Quran oxuyan elə bir kimsə yoxdur ki, Bu Qur'an ona ya xeyir qazandırmış ya da ziyanına uğratmış olmasın. Və sonra da İsra surasındakı bu ayəni oxuyur. Allah Subhanahu taala buyurur ki, biz Qur'anda möminlər üçün şəfa və mərhəmət olan ayələr nazil edirik. Bu ayələr zalımların ancaq ziyanını artırır. Və sonra Qur'anın fəzilətindən danışmaqla bitməz. Elə savab olaraq Peyğəmbər sallallahu əleyhi və səlləm nə derdir? hər hərfə görə 10 səwab yazılır. Oxuduğun hər bir hərfə görə sənə 10 səwab yazılır. Yəni əliflə mim bir hərf deyil. Biz deyə bilmərik səhv olsa dədir. Əlif bir hərfdir, ləm bir hərfdir, mim 1001 hərfdir. Yəni 3 dənə hərfdirsən 30 səwab qazanırsan. Yəni Quranın sonundan axırına qədər nə qədər hərflər var və onların hərəsinə görə 10 səwab qazanırsan. Yəni bu da böyük bir səwabdır və Osman rədillahu anhuna deyirdi, deyir, əgər qəlblərimiz deyir, təmiz olsaydı, Allahın kəlamından doymazdıq. Sura Peygamber sallallahu aleyhi ve sellem deyir ki: "Kullu nasi yaqdu." Hər bir insan yaqdu, yəni səhər vaxtı evdən çıxıb getməyə deyirlər. Hər bir insan səhər evindən çıxıb işi dalınca gedər və nəfsini satar. Kimsə onu azad eləyər, kimsə də onu məhv eləyər. Yəni hər bir insan səhər evindən çıxıb işi dalından gedir. Və subhanallah. Həmin səhər vaxtı, yəni bir çox insanlar o vaxtdan istifadə eləmir. Bir çox insanlar tənbəlliklə yatmaqla, heç bir şey eləməməklə həmin vaxtı keçirdilər. Ancaq həmin vaxt odur ki, insanların əksəriyyəti evindən çıxar. Hətta heyvanlar belə, hətta quşlar belə rozi axtarmaq üçün səhər yuğularından çıxırlar və rozi axtarırlar. Və insanların da bu, yəni İftiratəndəndir ki, səhər evdən çıxırlar, işləri dalınca gedirlər, ruzi axtarırlar və s. Məsəhər evdən çıxmağa ən yaxşı əməl, ən yaxşı iş. İnsan səhər evindən nəyə görə çıxa bilər? Fəzr namazına görə. Yəni səhər oyanırsan, dəstən azalırsan, fəzr namazını qılmaq üçün məscidə gedirsən. Və bu da sənin üçün gününün mübarək başlamasına bir səbəbdir. Siz fəzər namazını cəmaatda qılarsansaz, gününüzü bucür başlayarsansaz, günün sonuna qədər mübarək və yaxşı keçər. Və həmçinin fəzri cəmaatda qılmağın fəzilətini Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, kim fəzər namazını cə cəmaatla qılarsa, yəni məsciddə cəmaatla qılarsa, men sallil fəjra fil cemaa <coughs> yani həmin gün Allahın himayəsi altında olar. Allahın qorması altında olurlar. Və alimlər nə deyir, deyir? Həmin gün ölərsə cənnətə girər, çünki Allahın qorması altındadır. Yəni fəzri cəmaатda qıldığan gün. Yəni subhanullah. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizlərdən biri yatdığı zaman şeytan onun boynunun arxından 3 düyün vurur. Və hər düyün vurduqca şeytan deyir ki, gecə uzundur, yat. Əgər o kimsə oyanıb Allahı zikr etsə, düyünlərdən biri açılar. Dəstnamaz alı Namaz dəstəmaz alanda 2-ci düyün açılır və namaz qalanda da 3-cü düyün açılır və beləliklə o adam səhərini gümrah və əhval-ruhiyyəsi xoş halda açar, əks halda isə həmin gün əhval-ruhiyyəsi çox pis olar. Yəni subhanəllah bu da peyğəmbər sallallahu əleyhi və səllamin hədisidir. Yəni şeytan sənə yatanda 3 dənə düyün vurur. 1-ci düyün nə vaxt açılır? Yuxudan oyanırsan, zikr edirsən. Elhamdülillahi ləzi əhyanə bədəmə əmətənə və ilənnəşur. 1-ci düyün açılır. İkinci düyünə vaxtaşılır dəstəmə zamanında. Üçüncü düyünə vaxtaşılır. 2 rükat namaz qılınır. Dəstəməz alırsan, məsələn, dəstəməz namaz qılırsan və ya fəcər namazı qılırsan. 2 rükat namaz qıldı. Yəni üçüncü düyündə asılır və həmin gündə insanın günü mübarək keçir. Əhval-ruhiyyəsi xoş olur. Amma belə olmayanda da onun əksisi olur. İnsanın günü yaxşı keçmir. Tənbəl keçir. Vaxtında da bərəkət tapmır, işində də bərəkət tapmır. Yəni gün necə gəldi, keçdi, heç onu da hiss eləmir. Ha burada Hər bir əməl sahibi etdiyi əməllər sayəsində ya nəfsini azad eləyir, ya da ki onu məhv eləyir. Yəni Allaha və Rəsuluna itaat et etməklə insan öz nəfsini azad eləyir və şeytandan uzaqlaşmış olur. Və əks halda da nəfsini hələkə uğratmış olur. Və Allah Sübhana Taala Qurani-Kərimdə nə deyir? Deyir ki: And olsun nəfsə və onu yaradıb kamilləşdirənə. Ona günahları və Allahdan qorxmağı təlqin edənə nəfsini günahından nəfsini günahdan təmizləyən kimsə uğur qazanmış, onu günaha batıran kimsə isə ziyanə uğramışdır. Və başqa bir ayədə Allah Subhanahu taala buyurur ki, həqiqətən Allah möminlərdən cənnət müqabilində onların canlarını və mallarını satın almışdır. Yəni subhanəllah mömin adam cənnət müqabilində canından da malından da keçməyə hazırdır. İmam Buxari və Müslim səhihlərində rəvayət edilmiş hədisdə xəbər verir ki, Allah Subhanahu taala Bu rəndəci e, ən yaxın qohumlarını qorxud. Allah Subhanahu möhəmməd sallallahu əleyhi və səlləm ayənin nazil eləndəki ən yaxın qohumlarını qorxud. Peyğəmbər sallallahu əleyhi və səlləm qohum əqrəbasını çağırıb onlara deyir ki: "Ey Quraysililər, mən sizi Allahın əzabından qurtara bilməyəcəm. Ey Abdumənəf oğulları, mən sizi Allahın əzabından qurtara bilməyəcəm. Ey Abbas ibn Abdulmuttalib, mən səni Allahın əzabından qurtara bilməyəcəm." Ey peyğəmbərin bibisi Safiyə, mən səni Allahın əzabından qurtara bilməyəcəm. Ey Məhəmmədin qızı Fatimə, məlumdan nə istəyirsən istə, mən səni Allahın əzabından qurtara bilməyəcəm. Və bu hədisdə də canınızı satın alın deyilir. Yəni canınız və malınız müqabilində cənnəti qazanın və cəhənnəm əzabından qorunun. Və bu hədisdə hər bir insan səhər Evindən çıxıb iş dalınca gedər və nəfsini satar. Kimsə onu azad eləyər, kimsə də onu məhv eləyər. Və biz bura diqqət yetərəndə görürük ki, hər bir insanın gün ərzində ya xeyr ya da şər əməllərlə məşğul olması labüddür. Yəni insan evindən çıxır, gedir. Düzdür? İnsan evindən çıxır, gedir öz işi dalınca. Yəni labüddür ki, ya xeyr əməl eləyəcək, ya da şər əməl eləyəcək. Xeyr əməl eləyib öz nəfsini xilas eləyəcək şeytandan qoruyacaq, şeytandan uz uzaqlaşdırılacaq və yaxud da şər əməl eləyib öz nəfsini məhv eləyəcək. Və Allah Sübhana Taala bizi eşidib faydalılanlardan eləsin. Və sallallahu alennabiyina Muhammad